Hamsın verdi sarı gezmiş. Bu ne bir işleri? Sağ olun ya. Sağ olun verdi işin azında. Her yere yedik hem de. Bir şehir verirler. Ooo! Hoşgör görsem ben Nihat ve bugünler biz neyin yeri? Alarızda Fatma Alex'le birlikte Sumgayet'e gelmişiz ama neye göre? Videonun da başladığından görmüş olduğunuz gibi bugünler Fatma Alex'le Revyen'den görüştüreceği ve olar. İnce gider tabii ki birinci defa Instagram'da canlı yemde falan görüntülü danışıklar. Ama ilk defa olarak Esli Hayat'ta canlı canlı görüşecekler. Gel sen. Nene, para gelmişsin. Sumgayet'e. Ne acep? Gezmeğe. Ne acep gelmişsin Sumgayet'e? Gezmeğe. Kim gile? Sen dostun gile. Hansı dostum? Ben ne bileyim. Minnara dostum var. Yakşı, dostumu nece ben izah ediyersen? Gör ben işte ne diyeyim sana. Ha tamam. Dinen ki. Nenesiyle görüşmeye gelmişim de, yine Raviye ile görüşmeye gelmişim zaten. Raviye de var adın adı. Bilmiyorsan sen adını. Raviye. Bak sen padrugan da o, indiye kadar 1000 defa görüntülü danışmışsınız. Danışmışım, yüzünü görmemişim de yani, yüzünüz olmamışım axı. İndi tanış olarsan, durak mı? Sumgayet necədir səncə? Bəyəndin? Sumgayet gözəldir. Mən çoxdan tanıyıram Sumgayeti. Gəlmisən heç? Hə. Gəlmisən heç? Bura çox. Yaxşı onda dur getdi. Və burada da yanımızda hal-hazırda Fərid var. Fərid kimdir? Fərid də Sərrafın prodüseri. Prodüs olaraq neyinsən? Heç nə. Bəs heç nə eləmirsənsə Sərraf sən boşlama aylıq maaş verir. İndi Sərrafın evin yerini göstərməyək də videoda. Sonra uşaqlar zatlar doluşarlar. Bu Fox niyə qaçır? Nənə əlindən də tutubsam, vəsə dostlaşdı siz. Salam dostlar! Rəviyə nənə o geyini bindidən hazırlaşıb. Rəviyə nənə geyini bindidən hazırlaşıb. Qaz qoymadı. Koluna görürsen tatu edeyim. Tutmuşam da. Tutmuşam. Yo deyirəm. Koluna görsen neyin yipdi? Bunu? Ha. Döydürübdü koluna. Qəşəng reaksiyaları var. Doğrudan niye hiç tepki vermir bir? Yere. Adı da mı? Adım. Adan da mı? Ya. Havayı yere. Adının kıymetlidir. Her gören, her adam görmesin. Öyle bilir adın yazın. Ben bir yaz. Aile yazın mı burada? Geldim, çıkarım. İçeriden çıkarım. Tamam. Hey, selamünaleyküm. Hoş gelmişsiniz, safa gelmişsiniz. Hangisi siz gelersiniz? Sana kurban olarım ben. Sağ ol, kurbanı koymuşsun, sağ ol. Necesin? Can. Yoku görmüşsün diye sen. Gel, hoş gelmişsin. Hoş gelmişsin. Sağ olun hanım baba. Hemşe siz gelirsiniz. Allah sizi var eylesin. Sağ ol. Allah işimize aman eylesin. Rozunuzu bol eylesin. Ev. Gel, hoş gelmişsin hanım. Ne diyeyim? Ev yamazlar tabii. Ya, sana canıma dua edin abi. Hem bir şey yaşıyorsun. Hala otur. Hala otur. Vay. Rahat otur. Yanaş otur. Çeksin. Canım, ciğerim benim, yüreğim. Birbirinizi öpün. Bomba kim ya? Üşüyorsan. Nene! Kimdi tanıdın? Kimdi tanıdın? Tanıyorum, niye tanımıyorum ha? Tanıdım. Kamera geldi, nasıl sorular ya? Kameram bakma, en kimi partı partı tanışırlar. Allah onları saklasın bizim için. Bir şükür eşitsin, soru işte tanıdın. Ben eşitmiyorum, bir şey değil. Ben kıskanıp kıskanıp. O da çekir. Ha. O çekir de öyle bizim bende. Hemen çekir. Siz de ana bala, biz de ana bala. Yoldaşım da mı?
Onun atasıydı onlar, babasının atası. Arap'ın atası. Yoldaşım gidip pahla etti ya. Çoktan öyle, çoktan öyle. 40 yıldı öyle. Peki. 40 yıl. 40 yıl. Ha. Ben 2'de ölen 32 yıldı. Allah rahmet eylesin onları. Bunu buradan çıkarabilirim. Ha, çıkar. Nenem onun pahalılığını çekirdi. Deyip ki bizde niye yoktu? Tabii. Ha, çıkarabilirim abi. Ben niye kokoçmayacağım? Ne? Bunlara Amerika'dan bunu gönderdiler, video çekirdiler diye. Paderken gönderirler, paderken mi? Gümüştü. Adı yazılıptı. Güzeldi. Bize niye göndermeyipler? Gönderenler inşallah. Gönderenler de. İnşallah gönderenler. Söyleşme. Bize de gönderenler. 100 bin abone mutlu olur. Bana her yere getmişim. Sen de getmişsin ha. Üçte be. Ha, yaşıyoruz. Gelip sen mi? Elçe değil, o elçe değil. Nene, elçe değil. Ben öyle gelmişlere gitmişim. Elçe değil, elçe. Üçte be, elçe gitmişim. İki defa Kerbala'ya gitmişim. İki defa Meşedi'ye. Allah kabul eylesin. Meşedi, Meşedi, Kerbala'ya, Hacı Fatime. Allah kabul eylesin. Allah kabul eylesin. Allah kabul eylesin. Allah kabul eylesin. Çok ziyaretlerde olmuşam. He. Bahçede de olmuşam, burada olan. Ben ziyarete gitmemişim, dönüşe gitmişim bak. Oyda, dizi gördün. Açık pencereye gitmişim, zavre gitmişim. O şeye gitmişim, onun adı neydi? Yanına çıktı. Cunlare. He, gidip onları gezmişim. Deyir ki, sen deyir hacca gitmişsin ama ben deyir o boyda belli işlere gitmişim deyir. Hamsın belli işleri gezmişsin. Bütün belli işleri gezmişsin. Açık pencereye. Ne belli işleri? Zavru'ya. Televizyona deyir, zavrun belli işine zada her yere gitmişim deyir. Bak ya, hayırlı olsun, hayırlı olsun. Sağ ol, sağ ol. Allah köpeğin olsun. Hayırlı olsun. Allah balımı saklasın. Hakkılı. Allah onları hayırlı versin. Allah kapasını verir. Hayır veripler mi? Ooo, dis dis. Bir de o şey verildi. Haa, onu verildi. Biraz duvarda. O bana verildi, şurada gelmişim. Sonra güzel gönderenler. Sonra ondan güzel gönderenler. Kızım. 1 milyon da. Deyimler gönderenler. Yine de onlar güzel gönderenler. Diyor ki, bindi gümüş gönderen, sonra da kızıl gönderen. Allah koysa. İnşallah. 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 Allah koysa. Allah eylesin. Senin oğlun için de ondan gelsin. İnşallah onun kızını da gelsin. Yaşı onu da tebrik eylesin. Bizim niye yoktu ondan? Bizim niye yoktu ondan? Olar inşallah dedi. Sen benden az videolar çekirsen de ona göre bizim olmadı. Ama Serraf'ın nenesi... Biz çok sakiniz. Serraf'ın nenesi her gün ondan videolar çekir. Ona göre onlara görsen Amerika'dan hediye gönderirler. Maşallah. Germanya'da gönderirler. Benim verişim gidip Germanya'ya gidip... Değil, ben verişlerimi Germanya'da gösterirler. He. Maşallah. Bizimkini niye göstermirler? Düz çekmem seni de. Ooo! Ben üstünde baktım. Yaşı çekmem sen de. Çekeriz mi? Ben sağ, sen sağlamaz. Düz çeksen biz de gidip çıkardık oraları. Benim kızım var. Ben o video çıkmışam diye benim tanışlarım var. Benimkiler de hamsı küsüp benden. Küsüp benden. Ha küsüpler, küsüpler de. Hakkı gel bize gel ben ona. Deyir, yeke arvatsan, hecce giden arvatsan, namaz kılırsan, oruç dursan, dindarsan. Bu ne sen orada ne işin var? Bu bir de benim halkım ben tanıyorum. Ben de ona deyirem ki, ay babam, ben orada çırpak gezmirem. Ben orada yaramayan işler elemirem. Ben orada artık hareket elemirem. Otururam, elirem, danışırım ben bu işlerin. Orada ne var ki? Hiçbir şey. Benimkiler de dediğim gibi darıtma. Ona göre biri birbiriyle yaşı tatmışık. Benimkiler de danıştırmıyorlar. Ona göre birbirimizi yakışı tatmışız. Ahirin başa düşerler, birleşlerimize bakanda hazırlaşın. Ben ona diyorum, hele sen sevin ki, ben videoda varım. Yadigar, ben ölümden sonra ona bakıp diğer sanki anamı yadigardı. Göz değilsen. Yok, değil yok. Sen oraya çıkma. O kadar demişem onlara, demişem istiyse ben dindirin, ölene kadar ben sanırım. Ölene kadar. Yakışı değil mi sen? Bu işlerin hamısını ne bana göre eliysen yok. Ha ona göre eliyorum. Ben de ona göre. Allah saklasın bizi. Allah onların canını sağ eylesin. Sen de ne sen de öp onu. Onu yok. İçin öpüş.
Hiç kese Allah onları mühtac eləməz. Bizim videolara daha like atmırlar. Dinən ki, bizim videoları bəyənin. Niye bakmırsın bizim videolara? Beğenin bizimkini de. Sen bir ilde alıyorsun. Yaşı çekmiyor değil mi? Bir ilde çekmir. Bir ilde çekmirsiniz. Niye biz bakmırsınız yaxşı? Yok, bir ilde çekmirsiniz. Ne çekmirsiniz axı, neye bakar? Biz bir ilde ortalıkta yokuz. Ben Bakıda, sen rayonda. Ben buna göre uşak çekebilirim. Şimdi gelmişim, buradayım. Bir ay, ay yarım, iki ay ne kadar kaldı, ne kadar istiyorsan çek. Bak bu sözü... Çek. Sözü tutas sana, çekeceğim çoklu. Çek, ne kadar istiyorsan çek. Ben bize örgüsmüşem, benim tarafını çeker. Bize örgüsmüşem. Görsen, deyir, ben deyir o kadar öyleşmişem ki, ha. Özüm deyirəm ki, dur video çeker. Dur çeker. Serap gel lan. Karşı sana gidimsem mi? Yok. Uyu. Geçmemişsin. Yok, geçmemişsin. Davet edimler, davet edimler geçmemişsin. Ancak videoda. Ancak video, ancak Bakı'ya gitmişsin, çekmişsin, buraya gelmişsin, çekmişsin. Sen harici ölçelere gitmemişsin güya. Getmişsin de ha? O vaktlar ya. Hadi get, dene getmiş. Video çıcak ben. Yok, dene getmişim. Getmişim. Her yere getmişim. Belarus'a getmişim. Her yere getmişim. Belarus'a getmişsin, sonra da getmişsin. Sonra Sverdlovski'ye getmişim. Eşitmişsin sen o zaman. Türkmenistan'a gitmişim. Türkmenistan'a gitmişim. Ben size yok. Benim kulaklarım ağırdı. Ben de, benimki de ağırdı. Sen de öyle. Gözlerim de ağırdı. Benimki de afalisi oğlum, afalisi. Neçə yaşın var? 85 yaşım var. Sen 5 yıl benden büyüksün. Allah seni sağır eylesin. Allah canıma değmez. Benim 80 yaşım var. 81 yaşım. Mənim 85, sənin 80. Sən uşaqsan. 81 yaşım. Daha şükür. Bizdə yaxşı səs verir. Mən bacımla çəkirəm, mənə yaxşı, bizə yaxşı səs verir. Nənə, indi biz həmişə YouTube-a çəkirdik də, indi TikTok deyə bir şey var, cəmaat orada partladır. Bunların TikTok-da videoları neçə milyon izlənir? 8-5. 8 milyon, 5 milyon izlənirlər. Zama 2 milyon baxış gəlib TikTok-da. Gərək biz TikTok da çəkək. Bunlar çoxdan çəkilirlər, sən tezə çəkilirsən də. Yox, biz çoxdan çəkirdik, biz prosto başını bıraxdıq. Bunlar çox çəkiblər, tez-tez çəkiblər. Biz burada da çəkirik, gidin Bakıda. Burada da çekirsen de vaktim olmur da. Bakıda da çekirik, burada da çekirik. Bakıda ne çekmişsiniz Nervey Nene? Ha? Sen Tatun hanı? Tatum gitti. Gitti? Ha. Onun cemaat eləmişdi ki əsildi diye. Yok yok. Ben ona dedim namaz kılıram, bana tatu olmaz. Ne olmaz? Dedim reklam edirəm. Tatu. Nene soruş gör, tatu vurmak günahdır. Tatu vurmak günahdır. Tatu vurmak günahdır. Ne deyir? Deyir, tatu vurmak günahdır. Qola deyir, döymə vurmaq günahdır. Günahdır. Ha, günahdır. Günahdır. Orada dedi ki, mən kraska ilə çəkirəm, o gedib evdə yüyəsin. Mən onun qolunu gördüm, dedim ki, sənin adamlar adını axtarıb tapsınlar. Sən ora niyə vurursan ki, sən adamların gözün qabağında olsun. Səni adamlar qiymətli axtarıb tapsınlar. Özü döydürmək çox günahdır, günah. Çox günahdır. Mənim ki, məcbur elədi məni, deyir ki, belə belə reklam. Hazır məcbur eləm ki, zəlsin. Ha, reklam eləyirəm. Məcbur eləm ki, zəlsin. O eləm, mənim ki, ya da ki, şeylə. Hazır, hazır. Var da, lan, reklamı var. Şəklin göstər də. Nənə, tənin boynundakı qəşəkdir, ondakı var. Onunki qəşəkdir, oradan yatırım. Bu hacıya gidip buradan getirin. Benim için de hacıya getirin. Hacdan mı gelipti? He. Bu da hacdan gelen. Deyir seninki geçeğini yoksa benimki. Seninki geçeğini. Seninki hostaldı. Oh! Yani yakışı bir şeydi. Benimki tesbeşti esin. Ha. Seninki muncuk. Gel yüzünü gösterdim. Benimki tesbeşti. Nene. Ha. Reviye nene tatu elettirmişti. Bu da yazmıştı. O da öyle. O da o da. Özünkini vurdu, benimkini de yazdı. Hınayla yazdı, hınayla. Oğlan dedi, hala gidersen evde yüersen gider. Dayı oğluna onunki iğneyle vereyim, benim böyle yazdı. Geldim eve, yürüdüm gitti. Allah yar. Geçeydi. Burada var da. Videoda var. Ha, var. Çekip sonra yumuşak da. Ha. Ha, çaktı. Reklam edip de reklam. Görürsen nene... Cemaatın nenesi koluna dövme ilettirir. Yok, olmaz. Günahdır.
kurban, o bana çok... Namaz kılırsan mı? Ha, kılırım. Oruç tutabilirsen mi? Yok, tutmuram. Hindi tutun. Hele bu yaşa sana. Kadar, bilir. Hindiye kadar oruç tutmuşam. Yok, temizliği de dedi bize olmaz. Behaneye bak. Deyir ki, televizyonda deyiblər ki, Rəviyyə nənəyə oruç tutmağı olmaz. Qucasan, qucasan, ha. Baba çöpətlə olmuş. Bizim qədər şey deyirlər, mağa da deyiblər. Deyir, yaşım ötüb de oruç tutmağı olmazsa, bacarmazsa, deyirəm, öyələ kimi bacaran qədər tutacam. Allah qəbul eləsin, yaşayırsan, yaşayırsan. Belə-belə işlər. Mənim şəkərim var, təzikim var, ona görə təzikim. Sənin şəkər zadı yoxdur. Təzikim var, təzikim ona görə təzikim. Hər gün səhər bir tabletkə içirəm, həkim yazıbdır, normada durur. Bir gün içməsəm qalxır, gedir. Sağ olun, mən də eləyəm. Nə, bəni çox istəyirsən? Lab çox istəyirəm, səni də istəyirəm, onu da istəyirəm, hamınızı istəyirəm, hamınızı Allah saxlasın. Bəni çox istəyirsən bunları. Allah... Bunları da istirəm sən. Yox, mən çoxsa bunları. Bunları da istirəm sən. Yox, məni bunları. Sən mənim balam, sən də mənim balamdır. Yox, deyirəm ki, məni çox istəyirsən bunları. Səni çox istəyirəm. Aa, bizi istəmirsən? Bizi istəmirsən? Mən də istəyirəm, mən balam. Dedim, bizi istəmirsən? Görüşürsəm onunla. Yox. Nənə olayı yanlış anladı. Siz zarafata qışqırırsınız, öyle bilir dövüşürsünüz. Zarafat edirikdən, qışqırırıqdən, dalaşırıqdən, vuruşurıqdən, barışırıqdən. Mənə deyir ki, məni çox istəyirsən, oğlanlarımı çox istəyirsən. Deyirəm, hamını istəyirəm. Yox, məni istə. Deyirəm, halbata ki, səninlə olur. Səninlə çəkirəm. Səni istəyirəm də. Paxılam, paxıl, paxıl. Nənə. Gəl bura. Gəl, gəl. Gəl də. Gəl də. Niyə oturursan? Harada oturum, burada. Nənə. Ayıcan. İkinizə də deyirəm, nənə. Sarıb nənə deyir. Bunu çox istəyirsən, yoxsa məni? İki qızla bir. Ha, qızın çoxu yoxdur. Yox, birimizi seç. Azı çoxu yoxdur, ikinizi mi istəyirəm? Bunu yoxsa məni? İkinizi də. O dedi ki, ikimizi də. Amma dedi, nəvəmi daha çox istəyirəm. İkinizi də istəyirəm. O da nəvədir, sən də nəvəsən. Sən hansımızı çox istəyirsən? İkinizi də istəyirəm. İkinizi də istəyirəm. İkinizi də istəyirəm. Sən hələ bir yerdə olursan. Yox, hələ hansımızı çox istəyirsən? İkisini də. İkisini də istəyirəm. Nə oldu deyə birimizi seçsin də. Birimizi seçməlisiniz də. Məncə hər özünkün seçsin bu söhbət gəlir. Bu söhbət də olar. Məndən incimə, onu çox istəyirəm. Ooo. Məndən incimə, sənə qurban olar. O məni çox istəyir. O öz nəvəsini seçdi, sən amma ikimizi dedin. Əgər o öz nəvəsini çox istəyirsə, mən sənə iki qat artıq istəyirəm. Siyasət deyə başlayırdı. Sənə söz sofrə nə maladır? Deyil, mən iki qat çox istəyirəm. Mən də istəyirəm də səni. Mənə bax, mənim bir dənə oğlum rəhmətliyə gedib 24 yaşında. Onun adını buna qoymuşam. Ona görə onu o dəfə istəyirəm. Mənə də bir oğlum evlənən 2 ay bitməmişdi rəhmətə gedib. Nənəm, da Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bizə, balalarımıza dayımasın inşallah. Nənə. 2 Deyir ki, sən dedi nə, mən bundan 2 dəfə çox istəyirsən. Bu da dedi ki, mən dedi səndən 10 dəfə çox istəyirəm. Mən 20 dəfə çox istəyirəm. Yarışa girirəm. Artırırsan. Yarışa girirəm. Mən deyirəm də, o mənim uşağımın əvəzidir, onu 100 dəfə istəyirəm. Mənim də nəfəs. Mənim də son beşiğimin, son beşiğimin balasıdır. Allah sağ olsun. Mən də onu çox istəyirəm. Çox istəyirəm. Mənim 9 dənə nəvəm var. Allah saxlasın. 9 nəvəm var. Allah saxlasın. 6 dənə nəticəm var. Allah saxlasın. 6 nəticəm. Mənim bir səndən çoxdur. Mənim bu son beşiğimin, son beşiğimin balasıdır. Buna hamıdan, onlardan hamıdan çox istəyirəm deyə məndən küsüblər. Niyə çox istəyirsən? Bizi istəmirsən, onu istəyirsən. Səndə neçə dəndir nəvə nəticəm var? Mənim 3 dənə nəvəm var. 10 dənə nəticəm var. Allah saxlasın. 6 dənə də uşağım olur. Amma Allah saxlasın. Sağ ol, Allah köməyin olsun. Amin, amin. Allah balalarımıza dayansın, nəvələrimizə dayansın. Amin, amin, amin. Allah onların xeyrini bizə versin inşallah. Amin. Kim də mənim balalarımla gəlsin, onları da çox istəyirəm. Allah onları saxlasın, onları qorusun. Bax, görsən, sən burada belə oturmaqla deyilik, səni də çox istəyirlər. Onu da çox istəyirsiniz, onu çox istəyirsiniz, onu. Onu çox istəyirsiniz, onu. Qardaşdır. Onu da istəyir.
Sal verem, istəyirsiniz onu da. Valla istəyirəm, nəyə istəyirəm? Hələ 5 dəqiqədə tanıyır. Sildirər. Sildirər, sən də sildirərsən. Mən də azdır. Oy, bir abur çıxın. Suav işləri eləsin. Ondan nə suav yoxdur, günahdan başqa. O nədir ki, niyə lazımdır? Mənə bax, o savab eləyib ki, məni götürüb, o məni götürməsədi, mənlə işləməsədi, məni də ölmüşdüm. Məni də ölmüşdüm, bununla nəfəs alıram mən. Sən qoyursan, eləmə. Hə, mən onun adını qoymuşam, balamın adını. Adını yəni. Buna görə mən demişəm, nə eləsən, qoy eləsin. Əcək qızlarda yaxın getmə. Ooo! Deyir ki, qoymuram qıza yaxın getsin. Qoymaram. De, özündən soruşlar, deyir qoymuram qıza yaxın getsin. Qızlara qoymur yaxın getsin, deyir dizimin dibində otur. Sən də eləsənmi? Yaxşı deyirsən. Ha, mən qoymuram. Yaxşı deyirsən. Qoymuram. Ağıllıca. Bakıya gedəndə mən də gedirəm onunla. Deyirəm, bu pis yola getməz. Gözəl oğlandır, çox qızları yapışarlar yaxasın. Ha, mən onlar üçün beygiləmişəm, özüm üçün beygiləmişəm, bunun xeyrini görür. Nihat da danışır qızlarla. Yox. Səni güdür çox, ha? Gəlir gecə deyir, telefonda kimdən danışırsan? Ha, al, şimdi bu evlənəndə birini sevməməlidir mən. İstəyəni gətirsin də, hər qızı gətirsin, öpsün gəlsin. Görərək görməzə gedib oradan bir də çapıb gəlsin, yaşasın buna. O qız yazıq tabi, yazıqdır o. Və Sərraf indiyə qədər bura, mən biləm ki, videolardan 3-4 dənə qız gətiribdir. Gətirib, bəndən gizli gətirib. Mən bilmirəm, burada... Videolarda sən görürsən, axı olar ya? Qızları evə də gətirirdi ki, video çəkirdi ki, hamısı qovdum. Hamısını qovdum? Bir də gəlmədilər sonra? Yox, o gəlmirlər, daha öbür çəkirlər. Mən gütmürəm. Deyir ki... Bəyəm. Hə, danış. Mən onu gütmürəm. Onun özünün ağlı var. Əlbəttə özünün dərrakəsi var. Özü fikirləşsin o işləri. Qızlar məsələsidir, o zirzibilləri özü fikirləşsin. Özü fikirləşsin. Elədir. O güdüb əmələ gələn deyil. Sən onu lap güdsən də onun fikrində olsa min yerdən tapacaq yox. Deyir ki, evə qız gətiribdi deyir. Ha? Deyir, evə gizlincə qız gətirib. Deyir, hamısını qovdum. Evə. Hamısını niyə qovmuşam? Vindi çəkirdi, bunlar nə vindi çəkirdi? Evə qızlar gətirmə olar mı? Video çəkirdi, video. Video çəkirdik də, video çəkirdik. Ha? Nənə? Ha? Fatma nənə? Deyir, qovmuşam bütün qızları. Qızları hamısı qovdum, özüm otururam, onunla çəkirəm başa gəlsin. Qısqanır, qızlarla çəkməyə qoymur, deyir, otur mənlə çək. Deyirəm, övlən gidəm. Qızdan gəzmə, övlən gidəm, qəşək. Nəvəm olsun, nəticəm olsun. Qızları deyim, niyə gətirsin? Allah saxlasın, Allah saxlasın. Allah köməyin olsun. Allah sənin giləri də saxlasın. Allah xoşbaxt edəsin onları, onların xeyrini Allah bizə versin. Allah köməkləri olsun, ruzuları bor olsun. Heç kəsə möhtəc eləməsin. Amin. Yallah. Öpüşün. Öpüşün. Gəlin, hamımız öpüşək. Gəl. Belə dostlar, videonu əgər bəyəndinizsə, bəyəndim. Mən sənin üçün ölürdüm, mən sənin üçün şişirdim. Tanımır, sənə birinci dəfə görsən, hərdə şişirdim. Mən deyirəm ki, mənlə şeylə danışım onu. Ay, heç tanımırsan, hərdən şişirsən? Niyə tanımıram, tanıyırdım da onu. Hərdən sanırdın? Bizi nəfə danışmayacaq onu. Hərdə danışmırsan? Telefonda. Videoda görübdə. Ha. Ha, videoda görüb. Ha, videoda da görmüşəm. Və beləliklə dostlar, bu videonda sonuna gəldi. Əgər bəyəndinizsə aşağıdan bəyən düyməsinə basmağı unutmayın. Necə oldu görüş? Xoşva gəldi? Əla, gözəl, qəşəng, yaxşı, mehriban. Mehriban. Və səndə necə oldu? Mehriban. Gözəl mən arzuma çatdım, sizi gördüm, arzuma çatdım. Biz də, biz də. Valla. Çoxdan idi ki. Allah sizi var eləsin. Həmişə gəlin, canım da qurbandır sizə. Ver canı ver. Canım da qurbandır. Ver də ver. Bacı tapdım özümə, bacı, mənim bacımdır. Çoxdan idi ki, bu görüşü planlaşdırırdıq və nənə rayonda olduğuna görə, Bakıya heç gəlmədiyinə görə əslində gecikdi bu video, amma ümid varam ki, videonu bəyəndiniz, axır ki, bu görüş başlatdı. Sən Dürrey sözlərini versədinə. Həmişə bu like eləyin, hələn videonu like eləyin, bəyənin. Like eləyin, səs verin, abunə olun bizə.
Kaşın çekirir, kaşın veriş verir. Sağ olun. Sağ olun. Özünde bakın. Sağ olun, sağ olun. Sağ olun. Bay bay.